Fazıl bəy, sonda da çox bayaqdan elə o sual beynimdədir. Bu Steven Seagal-la bağlı. Çünki Aikido-nu mən şəxsən onun hesabına tanımışam. Çünki Bəli, uşaq bəli. idik, filmlər izləyirdik və bizim hamımızın öz qəhrəmanlarımız var idi. Onunla bir görüşünüz olubmu, Olub, yoxsa yox? bəli. Və onu Azərbaycana bəlkə bir dəvət eləmək kimi bir Deyim sizə, onunla bağlı bir neçə maraqlı fakt var. Birincisi odur ki, ikimiz də eyni gündə anadan olmuşuq. 10 apreldə. Maraqlı, çox maraqlı. Bəli, bu mən sonradan bildim, amma ikimiz də eyni gündəymişik. Bu da mənə maraqlı motivasiya oldu. Bundan başqa onu qeyd edeyim ki, Steven Seagal'ın kinolarından mən də böyümüşəm. Yəni mənə çox xoş olubdu. Bəli. Həmişə onu izləmişəm və onun işlədiyi elə Aikido əslində bizim real Aikido prinsipinə uyğundur. Yəni onu kinolarda göstərdi, o sərtlik, qırmaq, Bəli, bəli. vurmaq, yəni elə bizim işlədiyi məşqdə normalda elədiyimiz şeylərdir. Deməli Steven Seagal-la bağlı maraqlı bir anım var ki, mən məşqə gedirdim. Beynəlxalq Federasiyanın rəhbəri İqor Petroviç mənə telefon zəng elədi. Bakıda olarkən mən də götürdüm ki, bəli, dedi ki, bəs tez gir Facebooka bax. Mən də dedim, axı mən təlimə girirəm, indi vacibdir bu. Dedi, bəli, vacibdir, gir bax məncə. Dedim, yaxşı, mən başa düşmədim nə baş verib. Nəsə girdim Facebooka, baxdım ki, Steven Seagal həmin dönəmdə hələ 6 milyondan çox izləyicisi var idi, Facebookda followeri var idi. Baxdım ki, mənim videomu paylaşıb. Nə gözəl. Və mənim Belqraddakı Azərbaycanı təmsil elədiyim videonu Bizə də paylaşıb. göstərərsiniz həmin o Mütləq şəkildə həmin video artıq YouTube-da da 1 milyondan çox baxış yığıbdı. Çox gözəl. Və o həmin o videonu paylaşıb, mən də başladım oxumağa. Yazılıb ki, bəs bu Fariz Abdullayevdir. O vaxt 3-cü dan qara kəmər ustası idim. Yazılıb ki, 3-cü dan qara kəmər ustasıdır. Azərbaycan Real Aikidosunun rəhbəridir. Burada Fariz başqa stili təmsil edir. Bu texnikada bunu işləyir, bu hərəkətdə bunu eləyir və mənim haqqımda 3 səhifə məlumat yazıblar və bunu öz Warrior Zen səhifəsi var idi, saytı. Orada da paylaşıbdı, Facebookunda da paylaşıbdı. Mən də düzü inanmadım ki, belə bir şeydir, amma gördüm ki, yox, realdır, rəsmidir, Facebookuna rəsmi işarəsi falan hər şey. Fərqləndiniz böyük Bəli, ehtimal ki. əlbəttə ki, çünki ömür boyu izlədiyim belə deyim, Ulduz bir dəfə də məni paylaşıbdı. Və belə bir təsadüf oldu. Ondan sonra bir ay sonra Bakıya gəldi. Mən də yəni olub Azərbaycanda. Bəli, gəlib. Bu məlumatı niyə sənə buraxmışam? Azərbaycanda 2 dəfə olubdu. Bir dəfə Aikido ilə bağlı gəlib, bir dəfə də o həm də musiqi ilə məşğuldur hobi olaraq, bir dəfə də gəlib burada mini konsert verib deyək. O gəldi bir ay sonra və mən ortaq tanışlar vasitəsilə dedim ki, görəsən ona çıxa bilərəmmi? Dedilər, əslində bir nəfər var, ondan soruşarıq. Bəs sən necə təqdim edək Steven Seagal-a? Dedim, siz deyin ki, Fariz Abdullayev görüşmək istəyir. Məncə tanıyacaq, çünki bir ay əvvəl videonu paylaşıb və ətraflı yazıb. Dedilər, yaxşı, amma söz vermirik. Dedim, tamam. Nəsə ona dedikdən sonra o tanıyıb, deyib ki, gəlsin görüşək. Biz də getdik, həmin onun otelində tədbirə gedirdi. Oteldən çıxmamışdan getdim, qarşılaşdım, görüşdük. Təşəkkür elədim ki, bəs mənim videomu paylaşmısınız. Dedi, xatirə fotosu çəkək, çəkdik. Və sonra dedi ki, hansı təşkilat idi? Dedim, filandır. Dedi, əla. Gələn səfər mən Aikido ilə bağlı gələndə çox yaxşı olar ki, sən də gələsin, bir yerdə bəlkə əməkdaşlıq eləyərik. Belə bir söhbəti də olmuşdu. Ondan sonra düzdür, hələ gəlməyibdi ölkəmizə. Onu demək istəyirəm. Sırf elə bununla bağlı daha ciddi mövzuda gəlsəydi, düşünürəm ki, əslində maraqlı əməkdaşlıq eləmək olar. Bəli, əslində heç bu barədə həmin dövrdə fikirləşməmişdim. Yəni çünki başqa işlərə qarışıq idi. İdmanı inkişaf elətdirməli idim. Amma günü bu gün mən düşünürəm ki, artıq yaxşı məndə reytinqimiz də var, statusumuz da var. Məncə artıq əməkdaşlıq da hansısa formada eləmək olar. Əməkdaşlıqlara hazırıq. Bəli. Fariz bəy, təşəkkür eləyirəm ki, bu günləri qonağımız oldunuz. Mən düşünürəm ki, bütün mövcud suallarla bağlı bütün cavabları tapdıq. Sizə, idmançılara və Azərbaycanda baş verən bu Real Aikido ilə bağlı olan baş verən hər bir şeydə, hər istiqamətdə uğurlar. Belə, dəyərli izləyicilər, bir daha qeyd etmək istəyirəm ki, özündə harmoniyanı, müdafiəni ən əsası və enerjini toplayan idman növündən Real Aikidodan bəhs etdik. Qonağımız isə Fariz Abdullayev idi. Belə dəyərli izləyicilər, növbəti buraxılışlarda görüşmək ümidi ilə sağ olun, salamat qalın.